Amma düşünürəm ki, həmsədr ölkələr artıq bundan sonra bu status quo-nun uzun müddət qorunub saxlanılmayacağı fikrində qətidirlər və münaqişə düşünürük ki, daha dinamik formada bundan sonra müzakirəyə çıxarılarak həll olunacaq. İndi iyuna elə bir şey qalmayıb. Görüş də iyuna planlaşdırılıb. Konkret tarix var mı? Məndə məlumat yoxdur. Proses hazırlanır. Əsas odur ki, burada görüşlərin daha tez-tez, daha belə deyək, çox saylı olması məsələni həll eləmir. Görüşləri təşkil edən sədr ölkələrinin iradəsi ortaya qoyulmalıdır və onlar burada iradə deyiləndə biz nə gözləyirik? Ermənistana təzyiq göstərməlidirlər, onu məcbur etməlidirlər ki, sülh danışıqları prosesinə ciddi yanaşsın. Əvvəlki görüşlərdə razılaşdırılmış prinsipləri sonrakı görüşlərdə təzdən pozmasın, təzdən danışıqları sıfır variantına qayıdıb oradan davam etdirilməsinə səy göstərməsin və ilə axır və s. İqtisadi müstəqilimizdən danışaq. Qlobal krizis oldu. Qlobal kriz Azərbaycanın verdiyi reaksiyalar oldu. Devalvasiya oldu. Ümumiyyətlə bu ətrafda yaranmış bir sıra qayğılar meydana çıxdı. Azərbaycanın müstəqilliyinə hansısa bir şəkildə bu təhlükə yarada biləcək həddə çatdı mı? Yoxsa bu müstəqillik həmin o təhlükələrdən qat-qat möhkəmdir? Çatmadı düşünürəm və çata da bilməzdi. Çünki Azərbaycanın iqtisadi siyasətinin təməlində təkcə belə deyək, nefti satıb ondan gələn gəlirlərin bəhrənilməsi taktikası, praktikası dayanmır. Azərbaycan birinci neft pulları Azərbaycana daxil olan təxminən 2003-cü ildən başlayaraq iqtisadiyyatın şaxələndirilməsi, qeyri-neft sektorunun inkişaf etdirilməsi və Azərbaycan əhalisinin bütün potensialından ölkə iqtisadiyyatının inkişaf etdirilməsi istiqamətində istifadə olur. 2008-ci ildən dünyada yaşanan maliyyə böhranı Azərbaycanın təxminən neft qiymətlərinin həddən artıq birdən birə 3 dəfə aşağı düşməsi ilə təxminən 2014-cü ildə yaxaladı. Amma buna qədər hakimiyyət lazımı tədbirləri görmüşdü. Əvvəla neftdən gələn pullar Azərbaycanda səmərəli şəkildə iqtisadiyyata yatırılmışdı. Baxın, Azərbaycanda bugünkü sənaye potensialı, nə qədər sənaye parkları yaradılıb, Azərbaycan nə qədər sənaye məhsullarını, xüsusən yeyindi sənayesi sahəsində Azərbaycan nə qədər investisiya qoyub, vaxt zaman var idi ki, Azərbaycan bütün yeyinti sənayesi məhsullarını xarici ölkələrdən idxal eləyirdi. İndi özümüz istehsal eləyirik. Azərbaycan bu müddətdə kənd təsarrufatına ciddi yatırımlar qoyubdu və kənd təsarrufatının bir çox sahələri, xüsusən də ərzaq təminatı ilə bağlı sahələr, taxılçılıq, burada gedir tərəvəz məhsulları və digər Azərbaycanı təmin edəcək strateji məhsullar. Bunlar demək olar ki, faktiki olaraq böyük bir miqdarda Azərbaycan özünü təmin eləyir. Daxildə qeyri-neft sektorunun inkişafı ilə bağlı özəl sahibkarlığın inkişafına ciddi stimul verilib və bugün Azərbaycanın ümumi daxili məhsulun bilirsiniz ki, 80%-ə yaxını özəl sektorda formalaşır. Azərbaycanda qeyri-neft sektorunun payı artıq 50%-dən yuxarı qaldırılıbdır ki, hal-hazırda Azərbaycanın neftdən asıllığı 50%-dən aşağıdır. Amma zaman var idi, Azərbaycanın neftdən asıllığı 75-80% idi. Yəni, bütün bunlar onu şərtləndiribdir ki, Azərbaycan bu neftin qiymətinin birdən-birə aşağı düşməsindən kifayət qədər belə deyək ki, hazırlıqlı vəziyyətdə çıxa bildi. Azərbaycan demək olar ki, bizim bütün sosial layihələrini həyata keçirir. Prezident İlham Əliyevin son bir ildəki bu yürütdüyü sosial siyasət çərçivəsində nəzərdə tutulan, yəni bu il üçün, 2016-cı il üçün söhbət gedir. Bütün demək olar ki, o layihələr icra olunur. Sadəcə olaraq bəzi layihələrdən, gələcək üçün ünvanlı layihələrdən imtina olunubdur. Onlar da gələcəkdə Azərbaycanın iqtisadi vəziyyəti düzəldiksə, onlar da yerinə qoyulur. Biz əlimizi ürəyimizin üstünə qoyub deyə bilərikmi ki, manata olan etimad, inan tutaq ki, yaxın bir ayda, iki ayda tam bərpa olunacaq? Dünyanın bütün ölkələrində iqtisadi, maliyyə böhranı yaşanarkən, milli valyutalar devalyasiya məruz qalarkən, ölkənin əsas belə deyək ki, valyuta mənbələri azalarkən və yaxud da onların qiyməti düşərkən, əlbəttə yükün bir qismi əhalinin üzərinə düşür. Dövlət nə qədər öz çiyinlərini bu proseslərdən gələn problemlərin altına versə belə, maliyyə problemlərinin, işsizlik problemlərinin, deyək ki, qiymətlərin qalxması problemlərinin, ərzaq və sosial təminat problemlərinin
Ama ister istemez bu kursun oynaması, müeyyen kadar bu prosesler ahalinin de elbette gelirlerine, ahalinin de sosyal vaziyetine menfi tesirsiz ötüşmür. Bu anlamda Azerbaycan'da da bu devalvasyadan sonra yaşanan mühim problemlerden biri məhz əhalinin bankları olan borçları məsələsidir. Bu məsələ ətrafında əlbəttə uzun müddətdə cəmiyyətdə müzakirələr keçir. Düşünürük ki, bu da zaman zaman aradan qalxacaqdır və bu problemlər öz həllini tapacaq. Əlbəttə burada istər-istəməz bank sektoru da müəyyən qədər həddən artıq ciddi gərginlik qarşısında fəaliyyət göstərməyə məcbur olur. Əhali də götürdüyü kreditləri geri qaytarmaqda çətinlik çəkir və istər-istəməz o məqsədli kredit siyasəti müəyyən qədər çətinliklə üzləşir. O biri tərəfdən əhalinin bazar iqtisadiyyatına çətin uyğunlaşan sahələri var. Elm, təhsil, sosial siyasət və s. bu sahələrdə müəyyən güclər olur. Amma düşünürəm ki, Azərbaycan dövləti qadirdir bu problemləri yavaş-yavaş aradan qaldıracaq. Əlbəttə, bunlarla bağlı ayrı-ayrı sahələr üzrə iş gedir. Prezidentin islahatlar üzrə xüsusi bir deməli köməkçi xidməti yaradılıbdır və o xidmət də bu fəaliyyətlə məşğuldur. Azərbaycanın bank maliyyə sektoruna nəzarət üzrə xüsusi bir bilirsiniz ki, agentlik yaradılıb, o agentlik də bu fəaliyyətlə məşğuldur və düşünürəm ki, stabilləşmə artıq mövcuddur. Bugün Azərbaycan manatı artıq stabildir, amma qarşıdakı proseslərdə nə baş verəcəyini əlbəttə o sahəyə nəzarət edən insanlar proqnozlaşdırır və yəqin ki, idarə etməyə çalışırlar və idarə edəcəklər. Siz prezidentin köməkçisi olaraq Azərbaycanda vətəndaş cəmiyyətinin bugünkü vəziyyəti barədə nə deyə bilərsiniz? Mən bəri başdan bir cümlə ilə deyə bilərim ki, Azərbaycanda vətəndaş cəmiyyəti formalaşıb, mövcuddur və bugün bizi əhatə edən Avropa Şurası üzvü olan dövlətlərin əksəriyyətindəkindən də bizdə vətəndaş cəmiyyətinin vəziyyəti daha dinamik və daha stabil vəziyyətdədir. Vətəndaş cəmiyyəti nədir? Azərbaycan cəmiyyətində insanların sərbəst şəkildə, müstəqil şəkildə ortaya təşəbbüs irəli sürməsi və o təşəbbüsü reallaşdırmaq imkanı. İnsanların azad şəkildə düşünmək və öz düşündüklərini cəmiyyətə sərbəst şəkildə yaymaq imkanı. Medianın sərbəst şəkildə istədiyi ölkə ərazisində və ölkə xaricində informasiyanı toplamaq, işləmək və onu cəmiyyətə çatdırmaq imkanları. Ayrı-ayrı belə deyək, iddialı insanların siyasi partiya yaratmaq, hakimiyyət uğrunda mübarizəyə qoşulmaq və hakimiyyət uğrunda mübarizə aparmaq imkanları. Hakimiyyət strukturlarında özünə yer tapa bilməyən, lakin hakimiyyətdə təmsil olunan insanlardan heç də az təşəbbüskar olmayan insanların özləri üçün bu və ya digər cəmiyyətlər, qurumlar, qeyri-hökumət təşkilatları və s. təsis etmək, orada təmsil olunmaq və öz təşəbbüslərini reallaşdırmaq imkanı. Bunların hamısını və digərləri, yəni bunu saatlarla sadalamaq olar, bunların hamısının ümumi təhlil eləyəndə, xarakterizə eləyəndə Azərbaycanda vətəndaş cəmiyyətinin bugün mövcud olduğu və kifayət qədər dinamik fəaliyyət göstərdiyini qeyd etmək olar. Azərbaycanda 3500-dən artıq bugün faktiki olaraq fəaliyyət göstərən qeyri-hökumət təşkilatı mövcuddur. Təxminən o boyda da gənclər təşkilatı mövcuddur ki, bunlar rəsmi qeydiyyatdan keçir və dövlətdən təkcə qrant alırlar. Təkcə dövlətdən qrant alan təşkilatların sayı bugün aşağı-yuxarı 7000-dir. Azərbaycan mediasında 12000 bugün jurnalist çalışır, yaradıcı insan çalışır və onlar Azərbaycanda təxminən 100-dən artıq ayrı-ayrı elektron, print və digər media sahəsində təmsil olurlar. Azərbaycanda bəlkə bölgənin ən çox saylı partiyaları mövcuddur. Azərbaycandakı partiyaların sayı 50-dən artıqdır. Amma onların az saylı olması heç də o demək deyil ki, Azərbaycanda siyasi partiyalara lazımı şərait yaradılmayıb. Yaxud götürək digər sahələri. Azərbaycanda sahələr üzrə ayrı-ayrı təşəbbüslərin dəstəklənməsi. İstənilən sahə üzrə Azərbaycanda real vəziyyət var və nəinki real vətəndaş cəmiyyəti mövcuddur. Dövlətin real vətəndaş cəmiyyətini dəstəkləmə siyasəti var. Siyasət ortadadır. Yəni media üzrə bizim bugün fondumuz var. Və kütləvi informasiya vasitəsinin inkişafına dövlət dəstəyi konsepsiyası çərçivəsində yardım göstəririk. Həm qeyri-hökumət təşkilatlarını dəstəkləmə üzrə fondumuz var və o sahəni dəstəkləməsi üzrə konsepsiya çərçivəsində deməli onlara dəstək göstəririk. Həm gənclər siyasətini dəstəkləmək üçün dövlətin yaratdığı fond var. Bu fond vasitəsilə bugün gənclərin təşəbbüsləri dəstəklənir. Elm fondu var, bilik fondu var.
müxtəlif sahələr üzrə idman cəmiyyətləri və s. yəni Azərbaycan dövləti sözünün həqiqi mənasında bugün və bizim öyündüyümüz 93-cü ildən bu yana Azərbaycan dövlətinin təməlində dayanan əsas normalardan biri kimi öyündüyümüz məsələlərdən biri də Azərbaycanda vətəndaş cəmiyyətinin formalaşması və vətəndaş cəmiyyətinin belə deyək müvəffəqiyyətlə fəaliyyət göstərməsidir. Aydındır. İndi gəlin bir dənə sual verim. Leyla Yunusun, Arif Yunusun, Rauf Mirqədirovun, Xədicə İsmailın azad olunması ya şərti ya qeyri şərti. Bu vətəndaş cəmiyyətini təkmilləşdirmək siyasətinin nəticəsidir yoxsa beynəlxalq çağırışlara reaksiyasıdır Azərbaycan rəsmilərinin? Əvvəla onu deyim ki, adını səhdiyiz insanların həbs olunması Azərbaycanda vətəndaş cəmiyyəti və daxili siyasət normalarının tendensiyası deyil. Bunlar ayrı-ayrı belə deyək ki, o tendensiyadan kənar hallardır. Azərbaycanda təkrar edirəm, 12 min jurnalist fəaliyyət göstərir və bunların böyük əksəriyyəti Xədicə İsmailovadan sərt hakimiyyəti tənqid etmir. Onlar azadlıqda müvəffəqiyyətlə fəaliyyət göstərir. Azərbaycanda 3500 belə deyək, yaşlı əhalini təxmin o boyda da gəncləri təmsil edən qeyri-hökumət təşkilatları var və bunların əsasında çoxsaylı da hüquq müdafiə təşkilatları var. Onların rəhbərləri də Azərbaycan hakimiyyətini heç də Leyla Yunus və yaxud da ki digərlərindən az tənqid etmir, amma onlar da azadlıqdadır. Yəni 3-5 adamın ayrı-ayrı zamanlarda ayrı-ayrı belə deyək ki, qanun pozuntularına görə həbs olunması və yaxud həbsə alınması bu heç də Azərbaycan cəmiyyətinin daxili siyasətinin və vətəndaş cəmiyyətinin normalarının tendensiyası deyil. O ki, qaldı onların azad olunmasına cənab prezident indiyə qədər demək olar ki, ayrı-ayrı hüquq pozuntuları üzrə həbs olunan və yaxud da ki, həyatda da hər bir insanın müəyyən səhvləri olur. Hallara görə bu və ya digər əməlinə görə həbsə düşən insanların böyük əksəriyyətinə humanistlik nümayiş etdirib və onları əfv edir və bundan sonra da həbs siyasəti davam edir. Bunu qətiyyən beynəlxalq aləmin iradəsi ilə, beynəlxalq aləmin tələbləri ilə əsaslandırmaq olmaz. Azərbaycan cəmiyyəti bütün bu işləri ona görə eləyir ki, bunlar Azərbaycan xalqına lazımdır. Onun iradəsini əks etdirərək bunları həyata keçirir. Əgər Azərbaycan cəmiyyətində biz sorğular keçiririk, cəmiyyətin bu və ya digər proseslərlə bağlı rəyini öyrənirik, İnsanlar nə düşünür, niyə düşünür, nədir bunun səbəbi? Bunlar araşdırılandan sonra ölkə başçısına məruzə olunur. Bu dövlət siyasəti elə belə quru yerdən formalaşmır, elə belə hansısa kənar qüvvənin təsiri ilə həyata keçirilmir. O anlamda yəni Azərbaycan vətəndaş cəmiyyəti normaları bugün kifayət qədər rəvandır və rəvan da onun inkişafı davam edir. Və informasiya müharibəsi mövzusunu toxunuruq. Mən hesabat proqramının aparıcısı kimi deməli bizim ANES-in təhlil xidmətinə bərabər uzun müddət araşdırma apardım və müşahidələrim belə deməyə əsas verir ki, Azərbaycanın xüsusilə həlledici, çox həlledici tədbirlər ərəfəsində peyda olan tənqidçiləri, ortalığa çıxan tənqidçiləri demək olar ki, dəyişmir. Kimdir bu? Guardian-dır, Washington Post-u, BBC-dir, bir də məşhur Rebecca Vincent. Siyahını siz yəni genişləndirə bilərsiniz əlbəttə və yaxud korreksiyalar edə bilərsiniz. Amma çox maraqlıdır ki, çox maraqlıdır ki, bu qurumlardan, bu adamdan adlarını çəkdiyim bu obyektlərdən, məsələn biri ilə BBC ilə bağlı mən bu yaxınlarda paysi bir şey deyə bilərəm sizə ki, biz onlardan çox yaxşı bir reportaj gördük. Çox gözəl reportaj. Deməli Azərbaycan hakimiyyəti, Azərbaycan tərəfi istəyəndə müxtəlif qurumlarla effektiv nəticələrə nail olmaq olur. Bu qurumlarla biz işləyə bilmirik, yoxsa bunlar ümumiyyətlə ələ sapmaz, ipə yatmaz bir qurumlardır. Onlar elə konkret olaraq məqsəd qoyublar qabaqlarına ki, Azərbaycan acı qaralayacaq.